Son 2 il Avstraliya sahillərindəki böyük sədd rifi üçün çətin illər olub. Quraqlığın artdığı bir dövrdə mərdan riflərinin ağartma prosesi geniş xəstəliklərin yayılmasına səbəb olub. Bu cür hadisələr tarix boyunca dəfələrlə baş verib. Lakin İngiliz tədqiqatçılarının yeni araşdırmalarına görə, iqlim dəyişikliyi bu cür hadisələrin daha sürətlə və kəskin baş verməsinə səbəb olduğu üçün riflərin yenidən özünü bərpa etməsi mümkün olmur. 1980-ci illərin əvvəllərinə dək bölgə miqyasında təxminən hər 25 ildən bir bu hadisə baş verirdi. Lakin o vaxtdan 2016-cı ilə dək ağartma hadisəsinin tezliyi 6 ilə qədər artıb. İqlimşünasların gözləntisi budur ki, orta temperaturun kiçik miqdarda artması gələcəkdə ekstremal hava temperaturunun rutin halına gəldiyi bir dünyaya gətirib çıxardacaq. Havanın istilik dərəcəsinin kiçik miqdarda belə artması xırda ağartma proseslərinin baş verməsinə səbəb olur. El Nino ətrafında çox isti yay ayları bu ağartmanı daha da sürətləndirir. Ona görə də biz bu hadisələrlə daha tez-tez qarşılaşırıq. Əsl problem prosesin təkcə okean yağış meşələri adlanan ərazi ilə məhdudlaşmayıb, dünyadakı digər nəhəng riflərin yoxa çıxması ilə nəticələnə bilmə təhlükəsidir. Mərdan rifləri okean səthinin 1%-dən azını, dəniz bioloji müxtəlifliyinin isə 1/3-ünü təşkil edir. Buna görə də bioloji müxtəlifliyin qeydinə qalan hər kəsin mərdan riflərinin gələcəyindən narahat olması lazımdır. Həmin riflər tropikdə 100 milyonlarla insan üçün qida təhlükəsizliyini təmin edir. Elmi araşdırmalar göstərir ki, dünyanın ortalama temperaturu 1 Selsiyə dərəcə yüksəlib. Tədqiqatçılar Paris iqlim razılaşdırılmasında göstərilən planlara uyğun daha ciddi tədbirlər həyata keçirilməsinə dair çağırışlar edib.